Şuldağ şəhərində sükanın vaxtı olan qardaşlıq məzarında, yəni şəhidlər xiyabanında, bugünkü gündə, yəni oktyabr 21-də Sərxan son mənzilə yola salır. Bir qardaş şəhid və digər qardaşlar qazi. Gəlin dostlar birlikdə Sərxanın valideynlərinə Allahdan səbirlər diləyək. Allah bunları səbr edənlərdən qərar versin. Bir evdən ümumən bir şəhidin tabutuna çıxmağı böyük müsibətdir. Biz bunu yaşamışıq, görmüşük. Yerdə qalanlarına isə can sağlığı arzulayır. Cəmi həyatında 21 bahar yaşamış bir qəhrəman bu qısa ömründə çox şərəfli bir yol keçir. Və yaddaşlarda da elə cavan qəhrəman kimi dəyərlənir. Aradan ola bilər 10 il, 100 il, 50 il, nə qədər məsafə uzansa da elə Sərxan Əliyev 21 yaşında da var. Burada Sərxanın valideynlərindən başqa şəhid anaları görürlər, ataları görürlər. Qarşınızda baş əyirik. Allah sizi qorusun deyirik. Ən ağır yük sizin çiyninizə düşdü. Müharibə itkisiz, qarağasız olmur. Amma bu günləri onu deyə bilərik ki, 2020-ci ildə Ermənin xeyrinə işləyən vaxt dayandırıldı, o zaman dayandırıldı. Və bugünkü günlərdə sübut elədi ki, artıq məntəqələrin böyük əksəriyyəti Azərbaycanın nəzarəti altına keçir. Bu işdə sizlərin böyük zəhmətiniz, əziyyətiniz oldu. Allah sizləri qorusun. Sizləri də çox yormayacaq. Burada bizim ilahiyyətçi alimlərimiz iştirak edir. Hacı Rauf buradadır, Hacı Sahib buradadır və digərləri iştirak edirlər. Xarş edir ki, onlar da bir neçə kəlmə ilahi kəlamlardan bildiklərindən desin.